Salam əziz izləyicilərim, belə gözəl bir yerdə küçük bir video çəkmək istəyirəm. Bizdə belə bir misal var, ağlamayan uşağa məmə verməzlər. Yəni görürsünüz ki, uşaq ağlamayanda ana ona zorla yedirmir ya məmə vermir. Bu xalq, millət də elədir, dövlət də elədir. Yəni siz gözləyirsiniz ki, dövlətdə olanların vicdanı olacaq və sizin halınıza yanacaq, müəyyən nəsə yaxşı bir dəyişikliklər edəcək. Amma özünüz gördüyünüz kimi ən böyük sevgi ana sevgisidir. Ana uşaq ağlamayanda yemək vermir, ondan ilgilənmir, görür ki, sakit yatıbdır da. Deməli, qane eləyir onun o vəziyyəti. Millət də elə. Yəni hər şey bahalanır, 18 manatlıq bir şey, 38 manatı eləyirlər. Amma maaş ya 5-10 manat artır ya da artmır və siz bir gün 300 manatı qaldırın deyə tələb edəndə qorxub sonra geri durursunuzsa, sizi 180 manata endirəndə də dinməzsiz. Çörək 5-10 manata olsa dinməzsiz. Halbuki bu qədər gözəlim sərvəti, iqlimi, şəraiti olan ölkədə 19 saat işləyirsiniz, nə elementar ehtiyaclarınızı edəyə bilirsiniz, nə də adicə bir istirahat elə bilirsiniz. Hələ kənara qoyaq gənclər, yazıq gənclərin sevib-sevilməyə vaxtları yoxdur. Yəni ona görə də sizə nə deyirəm, ağlayın, məmə tələb edin. Hələlik, xoşça qalın və bir gün susmamaq diləyi ilə və sizi meydanlarda etiraz aksiyalarında görmək diləyi ilə mən xalqımı sevirəm və öpürəm.